Deyirdi, bak, burad mənim, burad. Nətərdir? Nətərim, nətərdir? Hə, ke görüm bura, ke görüm bura. Hə, nə oldu, bə sən deyirdin, villa belə getdi, ev belə getdi. Hə, elə demişəm, elə demişəm. Hə, ondan danışma, hə, ondan danışma. O boyda evimə qonaq gəlmirsən, ev gördüyə gəlmirsən, əlində bir dənə çöp gətməmsən, bir konfetdən zaddan gətməmsən. Adam bir evə gəldi, dənə bir əlindən nəsə alar, gətirir. Hə, bir deyən də, bir gəlin bir evi görüm, ondan sonra çöpünü də verəcəm, konfetini də verəcəm, cibindən pul da basacam. Hə, cimmə pul basarsan, eşitsən məni. Cimmə pul basarsansa, sən mənim cimmə pul bas, biz qohumuq da. Mən deyəcəm ki, pulu götürmürəm, mənə götürmürəm, aiddir, götürmürəm. Sən deyən ki, yox, götür, götür. Axırda deyən ki, pulu götürməsəm, üzvə baxmaram, götür cimmə bas, yaxşı. Gici, gici danışır, yaxşı, dana, yaxşı, yaxşı, yaxşı. Ay, sən Şəmkirdə nə edirsən axı, sən nə tər oldu gəldin düşdün Şəmkirə? Mən əslində Şəmkirliyəm də, ha, əslində mən Şəmkirliyəm. O vaxt biz 47-ci ildə İrandan Bakıya köçəndə, o köçdə oldu axı. Onda mənim əslində babam var, ha, babam. Babam mənim tatardı. Tatar, babam mənim tatardı. Nənəm də bu Urqut var, ey, Urqut millətdə, Urqutdan. Oradandır, ha. Bunlar nə tərsə tapışıb eləyib. Sonradan elə bir əslindən, nəslindən gəlib. Mən də İsmailidə İvanovkada anadan olanda, İsmailidə İvanovkada. O tərəfdə anam. Elə bu riyaziyyatda var, ey, toplananlarla cəmin fərqi toplanan nətər idi o, toplananlar cəmin fərqi toplananda o dəyişmir, dənə nəyisə dəyişmir. Bildik, də, ona görə də mən Şəmkirliyəm, nərə, mən səhərdən deyirəm mən Şəmkirliyəm deyirsən ki... Ə, keçin dəfə demirdin mən İpək yoluna mə? Elə demişəm, hə, elə demişəm, onu getdim dəqiqləşdirdim dənə, elə demişdim, getdim dəqiqləşdirdim. Eşsə, sən demə bu İpək yolunda sancılar tutub, İpək yolunda sancılar tutub dənə, bunu elə yavaş-yavaş çatdırıblar Şəmkirə dənə, çatdırıblar Şəmkirə. Villam var, baseyni, jacuzzisi, nə bilim, bütün şəraiti, qəşəng yaşayırıq, qəşəng nə bilim, hə, hanı bəs o ev? Elə demişəm, hə, elə demişəm. O evdə eşitsən, mən bu arvatla dalaşandan sonra, da, bu şey, qayıtdı mənə deyir ki, çıx evdən bayraq, çıxartdı mənə evə də, mən də öz kişiliyimə sığışdırmıram axı, qovdu da mənə evdən, ki, boşanmıq, boşanmıq. Mən də məcbur gəldim bu evi götürdüm, kiraya götürdüm. Sən nətər kişisən, nə arvat sən evdən qovluyub, sən başın xarabı yox da sığışdırmadım da, özümə sığışdırmadım, çıxdım evdən. Dur, gəl, obrisi evin yerini bilirsən sən? Hə, bilirəm. Ə, yox, ora getmirəm, dava salacaqlar, ora getmirəm. Dur, gəl, mən sizi... Ə, yox, əl qol zad atır, mən öz kişiliyimə sığışdırmıram. Gəl, mən sizi barışdıram. Ə, yox, gedən deyirəm, otur. Mən nəyə gəlmişəm Bakıdan bura? Hə, yaxşı. Dur, gəl. Orada əl qol zad atır, qoyma, ha, əl qol zad atır. Mən beynimi xarab eləməsin. Ə, yox, eşit, bəlkə... Sən də lazım deyil, ey. Dur, gəl, görürüm, ay, fəlakət. İşsən, işsən. Bəlkə lazım deyil, ey, boşanma, ey, lazım deyil. Lazım deyil, niyə lazım deyil? Apasın adam deyil, apasın adam deyil. Gün kimi evi qoyub gedib gör, harada yaşayırsan sən, ə? Ənə var, məsus məsus. Nətər adamsan, ay, fəlakət. Hə, bura gəl, özünü biraz ələ al, sən evin kişisi. Yox, işsən, lazım deyil, ey. Keçən dəfə qışqırdım üstünə, dedim evin kişisi mənəm, sən öp bıçaqla düşmüşdandır, gündən qaçmıyor. Özünü ələ al. So, yumruğunu sıx, evin kişisi sənsən. Hə, evin kişisi. Qorxub elənə bu dəqiqə bütün hər şeyi mən özüm düzəldəcəm də, sən narahat olma. Prosta sən mənə de görüm. Bu nəyə görə yola getmirsiniz, nəyə görə dalaşırsınız? Bax, onu bilməliyəm mən. İşlə, biraz sakit dayanlar, səsinizi işlə. İşlə, məşəl. Bu arvatla yaşamaq olmur. Niyə? Bu arvat, deməli, evin bütün bazarlığını mən eləyirəm, axı, mən eləyirəm də. Bütün günü evdə bazarlıq eləyirəm, bu ev zadı yığışdırıram eləyirəm. O gündə oturdum, fikirləşdim ki, nə olsun arvatımdır, bu da arada əlin cibinə salsın da, arada əlin cibinə salsın, salın. O gündə mənə əxlaqsız təhlif eləyib, hə, çox üzücü istəyirəm. Əxlaqsız təhlif eləyib, mənə qayıdır ki, deyirəm, bəlkə uşağımız olsun, mənə deyirəm, mənə deyirəm. Mən də uşağı ilə də mən təşkil eləyəcəm, var-var, nə qayırıram mən, düzdür. Qayıtdım, dedim ki, bəs bir şey də sən elədə, bu evdə bir əlin bir şeyə, əlin bir şeyə şey elədə. Yaxşı, yaxşı, burada deyirsən, başqa yerdə demə. Ay, sən evin kişisən, geri gəlsə bazarlıq da eləməlisən, geri gəlsə, nə bilim, o uşaq məsələsini də həll eləməlisən. Bu bazarlıq eləyirəm, evi yığışdırıram, silirəm, süpürürəm, heç bir problem, yeməyin vaxtı vaxtında verirəm. Bu da uşağı təşkil eləsin, elə hamısını mən eləyərimsə, nağarıram, elə sənlə yaşayardım, bu evdə, nağarıram. Yaxın qanunlu budur, deməm. Mənlə qanunla zadla danışmayıb, biz qohumuq, dostuq, qardaşıq. Mənlə qohumla zadla, çağırma, dana yatıb, mən çıxıb gedirəm. Narahat olma, dur Hə, görün ki, gəlib sizin qabaq. Hə, yox, gəlin, mən qaçıram, əmin olun. Hə, haydi, qaçıram. Tələ qaçıram, tələ qaçıram. Bir aşağı sal onu, bu nədir? Bıçaqla zadın mənim üstümə gəlib. Onu aşağı sal, bir dəqiqə deyən, Onu sal aşağı, özünə gəl bir tərəf. Ay, onu sal aşağı, sol. Ay, sal, bax, belə deyən. Gör kim gəlib, evinizdə Şəmi gəlib, bu cür hörmətli adam gəlib. Sən də bıçağı götürmüsən əlinə ki, ay, səni belə yortacam, belə ilə qayıracam. Şəmi, sən gəlmirsən, nə sən bilmirəm. Gül kimi Türkiyəyə gedirdim mən. Lazım idi mənə bu tupoy fəlakət. Deyən var, mən də gəlmişəm ki, maraqlanım, görüm, nə olur, probleminiz nədir? Bəlkə sən indi müğənniliyə başlamaq istəyirsən, bəlkə indi utanırsan fəlakətə deməyə. Problem yoxdur. Mənə denən, yəni bu müğənnilikdir, zaddır. Onların hamısını düzüm qoşum, amma boşanmayın.
boşanmayın. Siz bir-birinizə çox yaraşırsınız. Hə, Cəhamat sizdən danışır. Nə bilim, Angelina Jolie Brad Pitt. Nə bilim, fəlakətlə Rəmziyə. Bax belə siz şey konkret cütlüksüz. Bütün dünya sizdən danışır. Bir dəqiqə deyəndə, bir dəqiqə deyən görüm. Ay qızım, ay niyə dalaşmayın? Ya xahiş edirəm, dalaşmayın. Gəlin bax, mən Şəmi o boyda yolu Bakıdan durub gəlib bura ki, sizi barışdırsın. Sən də bıçağı götürmüsən, çıx çıx. Nə olub, hə? Nə olub? Belə şey olar. Çıx çıx, mənim ağzım bir fəlakət. Çıx çıx buradan, çıx. Ay, bir dəqiqə deyən görüm. Ay qız, bir dəqiqə deyən. Ağsaqqa. Bəli. İşin xeyir, iş üçün gəlmişəm mən bura. Xeyir iş? Hə, xeyir iş. 50% mənimdir. Başqa cür mən bu işlə heç qulaq asmaq istəmirəm. 50%. Hə, bir qulaq as. İstəmirəm, get. Axıra kimi qulaq asma, nə olub? Deyirəm. Hə, sən hər zaman ağsaqqallığını eləmirsən. Sən hər zaman öz sözünü demirsən. Sənin nəfəsin hər zaman bizim üstümüzdə olur. Sağ sağ. Ona görə də istəyirəm ki, bu dəfə də bir ağsaqqallıq elə, bir sözünü de. Rəqs eləyəndə elə. Yo, yo, mən yenə göbəy rəqsiz zadı belə şey. Ağsaqqal bir diyanlara bir axıra kimi qulaq as. Nə olub, hə? Ağsaqqal. Bizim bu qohumumuz indi o gic də olsa, biraz indi tufoy da olsa fəlakət. Ailəsi dağılır bunun. Gör nə deyirəm. Dağılır. Ailəsi dağılır. Bu insan boşanır. Yaxşı olur. Aya qırğın dava, arvadı üstünə vilka çıxardır. Ta nə bilim, kafanca çıxardır, tüfəng çıxardır. Nə qayrı eləyir, ailəsi dağılır. Yola getmirlər. Tupay. İstəyirəm ki, gələsən, bir ağsaqqallığını eləyəsən, bir nə bilim, xeyir duandan verəsən ki, bu ailə yenidən birləşsin, xoşbəxt olsun. Gedək baxaq görək necə dalaşırlar. Nə atır, vilka çıxardır, bıçaqlayır, elə şeylərə baxaq. Yoxsa gedib nə barışdırdın? Heç bir marağı yoxdur adamın ordakı. Gedib cicişə. Ay ağsaqqal, bu günə kimi qəşəng cavan anlıqlar eləmisən. Bu günə kimi oturmuşuq, yemişik, içmişik. İndi heç olmasa bu gündən də sonra bir ağsaqqallığını elə də. Da indi yaş da ötür yavaş-yavaş. Hani ey cavanlıq, hani cavanlıq? Bayaqdan olaya yığıram, götürmür. Kateyə mesaj yazıram, cavab yazmır. Hani cavanlıq hardan elədin? Ay ağsaqqal, əbi keçibdən o cavanlıq qutardı. İndi 69 yaşım var. İndən belə ağsaqqallığını elə də. Məsələ 69 əsl elə cavanlıq eləyən yaşda. 69. Gəl, gəl. Hədi gəl ağzına gələn danışma. Gəl, gəl. Çıxın da bayaqdan fırlanmısınız. Durun, hadi üstüne baksan, durun. Durun. Gel, sana göre iki kırık fırlandılar. Kim verir? Pulunu kim verir? Yakıştı, ne yapsak kal, yakıştı, yakıştı. Gelin. Bak. Koy. Gel, bağla gel. Bayram. Çıxın, çıx. Burada gedədi, gəlmişəm Bakıdan bura ki, bunun söhbətini həll eləyim. Hə, nədir, nədir, arvadından yola getmir. Dalaşırlar, nə bilim, qırışırlar. Gic-gic şeylər üstündə. Hələ dəqiq bilmirəm nəyin üstündə, amma ortalığa çıxacaq da nə söhbətlər var burada. Sən olub, hə? Nəsə bayağını sudurğası var, əsir nəsə. Hə, fəlakət. Hə. Sən qorxudan əsirsən belə? Hə, yox, sudurğadı, qorxudan. Hə, uzaq görüm ayağı. Hə, deyən tana, deyən. Hə, gülüm mənim başıma. Hə, özünü ələ al, sən evin qorxmuram, mən qorxmuram, mən kişiyəm, sudurğa var ayağımda. Hə, evin kişisən, hə, özünü bir ələ al bu, olmaz işi. Yaxşı, eşidirsən, sudurğa var ayağımda, ondan əsir. Yaxşı, yaxşı, fəlakət. Başqa yerdə eləmə bu söhbətlər, özdə. Mənam gəlib düşüb, dayı, utansam da, yerə girsəm də mən o sualı verməliyəm sənə. Necə eldisiz, evlisiz, bax, ailə həyatı qurumsuz. Bir uşaqdan bir fikirləşməmişsən, bir nəsə bir ortalığa bir şey çıxarmışsan. Mən bu uşaq söhbətini xoşlamıram, ha. Mən bayaq danışdım da sənə. Bu uşağı da mən elədim, nə oldu? Nə oldu? Bu uşağı da mən elədim, nə oldu? Ona görə keçən dəfə mən uşaqlardan öyrəndim. Öz uşaq söhbətini mən həll eləyə bilmirəm. O uşağı deyir şey gətirir, o nə idi onun o hacı, nə idi o hacı? Hacı Ramiz. Yox, Hacı Ramiz, gic-gic danışsan, Hacı Ramiz. Hacı Yaşar. Nə Hacı Yaşar, ya dəli sən ağza gələn danışma. Hacı Şakir, kim gətirir? Ağza gələn danışma, o Hacı yox, o nə idi o, Hacı Leylək. Deyir, Hacı Leylək, gətir, hə. Öyrəndim, o Hacı Leyləyə də tanışlıq tapanmadım, eşdən. Hacı Leyləyə tanışlıq tapanmadım. Sonra öyrəndim, uşaqlar dedi, o göynən o səbət. Nə idi o, səbət gilas məsələsi nə idi ondan gəlir? O söhbətin buna uşaqda heç bir dəxli yoxdur, Allah tutar, o arvad, o arvad, bax oradakı arvad düz eləyir səni boşayır. Başa düşdün, mən də onun yerinə olsaydı, mən də səni boşanmışdım. Ağza gələr danışma, o arvad deyin keçirəm, sən olsan məndən boşana bilərdin, başa oynasan, bir dəli sənə. Ağza gələr danışırsan, ağza, heç sən o hazır eləyə tanışdığın yox. Ki, az danış. Sevgi, azad bir quşdur. Mənim də indi azad bu sevgi quşum qonub sənin sevgi quşuna. Burada pis nə var? Cəmaat nə deməlidir? Hə? Ay, ağsaqqal, gələrəm, ölü bir yer sənə üstümdə qalarsan. Lan, sən qəti mənə görə pejivan yazaq keçirtmə. Sənin kimi gözəl xanımı, gözəl arvadı olan insan heç ölər, heç sən zəmən... Ay, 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 biz nə qarşısın burada, ha?
Ay, yekçe kişi sən, mən səni gətirmişəm bura ki, sən gəlib burada aqsaqqal öyüd nəsiyyəti verəsən, sən gəlib burada ailələri birləşdirəsən, barışdırasan, utanmırsan ə? Ay, yola gətirdən, dək kızı bayaqdan yola gətirdən. Görürəm elə nətər yola gətirirsən, sən prosto yolun deyəsən başqa da, az mısan əmin o yolu? Bilirsən mənə, bak, fəlakət tipoyun biridir, ayrılacaq bu ilə, düzdür, bu da qalacaq. Kiməsə başqasına qismət. Elə başqasına gedincə gül kimi qızdı. Elə mənə qismət olsun. Qoca kişisən sən. Az danış görüm ha. Yekə kişi. Haram qocadan, qocadan bayaqdan. Dur ayağa bas bayraq. Dur ayağa. Dur ayağa. Bu da mənim ağsaqqalım. Mən də aşağıda rahat oturmuşam fəlakətlə ki, hə, bu indi orada. Dur bas bayraq. Bayaq dediyim nömrəni 55 var. Onu istəsən gəl yarada istəsən. Bizim bu fəlakət qardaşımızın problemi var. Özdə ciddi bir problemdir. O sənin uzaq qohumun var idi ha. Fəlakət kimi almışdı Göyçaydan. Hə, sənin o uzaq qohumu, ay sağ ol. Ay sağ ol. Ondan yola getmirlər. Dalaşırlar, qırışırlar, nə bilim, daha bir-birinə dedikləri o söyüş, o söz. Mən deyirəm, ha, o deyir mənə. O deyir. Hə, özü düz deyir, düz deyir. Çoxsun o deyir. Yəni bu az deyir, amma çoxsun o deyir. Ona görə də istəyirəm ki, ay sən bir uzaq qohum kimi, yəni həmin o qızı uşaqlıqdan tanıyırsan, gözünün qabağında böyüyüb. Bəlkə sən nəsə bir qohum kimi yaxınlaşasan, deyəsən, başa salasan ki, hə, bunun boşanmağını bütün el aləmi bildi. Hə, mənə deyir boşanmaq. Ara nə boşanmaq ola? Siz xəstəsiz, ola nə boşanmaq ola? Mənim nəfsimdə boşanan olmuyor. Ay sağ ol. Sən sənə bir atam bir kaya yatır. Bir ka. Sənə soxaram özümə nə boşanmaq ola? Qalxar, sən nə danışırsan? Ay sağ ol. Ona görə deyirəm ki, get o qızı başa sal ki, hə, bu boşanmaq zad söhbətin zadını yığışdırsın da ayıq tutacaq. O mənim yanımda belə söhbətlər eləmir ha, boşanmaq o yan bu yan. Dur, durun. Başa salmaq lazım, mən gəlib iki kəlmə danışım, onu həll edim söhbəti. Durun, gedək o qızla söhbət. Ayıb da, durun hələ. Bu kimdir bunun tanımı? Hədi, şirindir də o qızın. Acıb da, nə boşanmaq ola, adımız basır. Bura gəl. Boşanmaq. Gedək söhbətimizi həll eləyək. Ara yox yox yox, siz gəlməyin ona. Mənim qohum mənim deyil ota. Mən özüm bilirəm, girib çıxardı. Nə edəcəm, nə eləməyəcəm. Siz gəlməyin. Ha, bu cür gül kimi oğlan boşanır. O söhbətdə biz də olmalıyıq. Başa düşürsən, gedim görüm o qız nəyə görə boşanır ha buna? Nə edib ki bu? Atam gəlməyin də. Mən özüm girib söhbət eləmə. Eşsən, arvad mənim deyil. Qoy girsin yanına da, mən icazə verirəm. Bax bunun da. Geri get söhbətdə. Siz gəlin bayırda. Bayırda. Yaxşı, qıraqda dayan. Qoy çək girsin çaydə həlləsində. Bəlkə var heç bir söhbətləri zadlar. Bilirəm axı bu. Bəlkə gizli söhbətləri zadlar. Mən gəlirəm. Sən də yaxşı gizli danışma. Mənim canım, aşkım, balım. Nə edirsən? Eşitim, boşanırsan fəlakətində söhbətdə, hə? Düz eşitmişəm. Mənim nəyim pis idi, nəyim pis idi? Səni kim aldı, 90-a ayrı getdim. Bax, hər gün gecəsini gəzdirirdim. Park, plaj, bulvar. Gecə 4-də kimi skamiyyəkdə yatırdım ki, nə var amma mənim balım gəzəcək orada, hə? Kimə də daxmanı sənin? Bəs də, Şirin, sən də bu gün sabah söz verdin, almadın məni. Mən məcbur oldum, ərə gəldim. Ay qız, niyə almadın? Biz xariz olan bir an işlərim, gücərim var axman. İnanırsan, hər gecə sənə fikirləşirəm, səhərə kimi yoxda bilmirəm. Nə qədər səni gözləmə Rus kanalları var, baxıram, qol ısmış, no, yan bu yan, başımı qatıram. Sən niyə axı belə elə qalın ya? Allah bağışdı, üzr istəyirəm, mani oldum, gəl. Allah, mən varam, git, dəmər, gözlə, söhbət edirəm də. Mani oldum. Hə? Eşdə, papağım qalıb sən Allah, papağım qalıb sən Allah. Götür, ey, olsun, doğru papaq, bundan sonra sənə lazımdır, ben yazım, götür, gəl, davam, gəl. Eşdə, eşdə. Ara, nə istəyirsən? Nə salınır, nə salınır? Ara, nə alınır demənim bir mühür, sözə çıbara! Dəmək, gəl, nə səs güydü burada, nə qarşısınız burada? Narat olmayacaq, narat olmaq. Elə mən üzr istərdim, bağışda girdim, söhbət eləyirdilər, girdim söhbətlərinin arasına. Nə söhbət, hə? Nəsə, mehribancasına əlin tutub deyirdi ki, sən Allah bağışda, bağışda. Çəkil görün bu dərəfə. Bağışda bilirəm, bir an bağışda, boşanmayın, yaxşı da o baxın, bu baxın. Səni gətirmişik bura ki, qızın qohumusan, gələsən bunları barışdırasan, mehribancasına əl zad, bu nə söhbətdə, Şirin? Salmısan yenə şirinliyinə? Dur ayağa, dur, dur cəhənnəmə barə, dur! Dur! Qaçın kəlbinə. Qal, ah, qışqırsın lan. Bu maskinə salut ala, nə kəpən elə. Dayan, yığıram. Yəkə kişi ala, ayıq ala, hamı səndən danışır ala. Kim? Ona hər eşək qola gedib fəlakətin arvadına deyirsən, fəlakətdən boşan, gəl səni saxlayım. Ay, Allah saxlamış, səni saxlan yazımda, ay, bəd bax. Bakıdan rahana gələn kimi avtobus 40 dəfə saxlatırsan ki, düşün. Sən hansı günüm, ay, yazın. Yaxşı eləm, sən saxlamalsan onu. Yaxşı eləm, krasab çıxam, gül kimi oğlanam. Əsil evlənməli yaşımdır, normaldir. Sən almalsan onu, itiyi verirsən, 30 ildir bu köynəkdəsən. Onunla niyə danışmırsan? Nə deyirsən, ana, sən mənə nə olub, ala, mən nə olub, gecəm, əyriyəm, dəyəm. Gecəm, əyrisən, sən başında qarası.
saxla səni sürüyərəm ha, baxmaram ağ saxla. Ağzınsan bir dənə şillə vururam. Para para. Ha, mən veteranam, mən bir yumruqla 30 dənə faşist öldürmüşəm. Nə olsun? Ha, bir dənə fetlə başqada mənim ağzımızla heç nə edə bilməzsən. Yaxşı eləyirəm. Mən alacam o qızı. Mənim alacam. Alacam, fayda eləmişəm, şeydə danışacağam. Kimə sən? Nə belə evə? Deyəm gəl çırpallar. Yaxşı elə. Sən olsan çağıraram bütün kuru dostlarımı gəlib səni bura sürüyələr ha. Kimdir sən kuruğun kimdir? Yığın çağırığın Maçıqan amiyi. Kim? Hə, Maçıqan amiyi. Fasıl gəzən fə. Başın xarabdı. Adına bax on, Maçıqan amiyi. O gəlib maksimum mənim üzümə dura bilər. Başqa heç nə eləyə bilməz. Bir ediyə. Sən o qıza affi çatsan, hə? Affi çatsan. Hə, yaxşıyam. Nə olacaq ondanam. O nə də olsa, söndürəm ha. Ha, özüm bilərəm. Alacam, indi baxarsan. Mən heç vaxt kimdir bu? Hə. Sən indi cavab ver, hamı yanıb yavr olmuşsun. Sən elədin, sən çağırdın. Bax, sən gəlin. Quruyub ayaq üstə mənim üçün qıza girişir ala, qız saxlayalım. Yaxşı eləm, mən cavan oğlanam. Özüm bilərəm. Sən baxdın, sən nə açsan ha? Tanrı, səsiniz küyünüz götürüb aləmi. Camaat sizdən danışır. Mən bura gəlmişəm Bakıdan ki, o fəlakəti barışdırın. Onlar xoşbəxt olsunlar, yenidən firavan həyat sürsünlər. Bu oturub burada qız bölüşdürür, bu oturub bu ağsaqqal yaşında bu ağsaçlarını bölüşdürür. Tanrı, utan, utan, hə. Tanrı belə verəm. Ağsaqqal zatda döyülən, gül kimi oğlanam. Əsl elə evlənməli yaşımdır. Mən sənə deyirəm, mən krasavçıqam. Krasavçıqam bura bax. Qoyma yaxşısı. Ağsaqqal heç olmasa o toyə dediyin sağlıqlardan utan. Ay balam, xoşbəxt olun, oğlu qız olun. O sözlərindən utan. Piyan idim. Yadımda döl. Heç nə yadımda qalmır. Sən də gəlib bax orada o qəşəng-qəşəng sözlər dedin, şeirlər dedin, qəzəllər dedin. Ondan utan. Mən nə edirəm? Ay bolsun sənə. Heç nə danışma. Dıxın var danışa bax. Belə-belə şeylər elə. Ay şoşu, hardasan ha? Şoşu bu dəqiqə burada olmuşdu. Bu dəqiqə yox. Heç nə eləməz. Bir söz versən. Gəl. Belə elir. Belə elir. Qurmuş. Cicam, nə bilim nə ya? Ay, nə mənə ayın sən ayırdı. Bir şey olmamış. Mən uzun qulağam, nə bilim nə ya? Gəl elə da. Fani dünya, neler görmedim ki ben bu dünyada. Görəsən bu insanlar niye belədilər? Heç kimə etibar qalmayıb. Bilmirsən dostun kimdir, düşmənin kimdir. Arada insanlara yaxşılıq eləmək istəyirsən, amma onlar səndən istifadə edərlər. Nə ağsaqqal böyüklüyünü göstərdi, nə şirin köməyimə çatdı. Fəlakətdəki, haradasan ay şöşü, haradasan. Sənsiz mənim bir günüm də olmasın. Hərdən bu iki yüzlü insanların əlindən adam yaşamaq belə istəmir. Nifrət edirəm elə insanlara, nifrət. Mənim ceyranım, xarici pasportun üstündədir mi? Hə, aşkım. Sənin aşkın balladır, otur, otur. Bu fəlakət, məlakət, ağsaqqalım, ağsaqqalım. Hansı boş şeydir?